Karantin bana çok pis təsir edirdi. Ona görə ki, heç yerə gedə bilmirdi. O belə də gedirdim, məsələn, Tarkovda turistlərin portretini çəkirdim. Məsələn, dolanışığım onunla idi. Başqa, hələ pensiya yaşım da çatmayıb ki, deyim, pensiya alım. Yəni, mənə kömək mənasında. O turistlər olmadığına görə mənim də işim çətin oldu. Çox gözəl günlər idi. Mən 4 il Tarkov deyilən yerdə, şəhərin mərkəzində portretlər çəkmişəm. O da ki, mənim Allah canı salamat eləsin, böyük Məhəmməd Əmir Rəsulzadənin nəvəsi, rəssamımız, dostumuz. Rais Rəsulzadə mənə məsləhət bildi. Sonra dostum var, kolleksioner, Bəruz Kəngərinin qohumu, o Şəcərədən olan Qalib müəllim, Qalib Kəngərli, o məsləhət bildi, məni həvəsləndirdilər. Həvəsləndirdilər, mən də gəldim Tarkovya. Gəldim Tarkovya, elə oturmuşdum, dostum portretini çəkirdim. Biz gördüm, bir ərəb gəldi, turist. Ərəb gəldi, turist, əssalamun aleykum, əssalamun aleykum, və rəhmətullah, və rəhmət, və rəkatu, yudrov, mənə məşhur öz dilimizdə danışın. Ənə tərsi, mən çəkirəm. O, ondan da başladı, mən 4 il orada sərasər işləmişəm, portretlər, çox adamların, turistlər, ən çox turistlər çəkdirirdi, ən çox da ərəblər çəkdirirdi. Tək mən yox, hər bir insan istəyər ki, evinə yaxşı bir bazarlıq eləsin. Bu karantin bizi ailə uşaq yanında da xəcalət deyilədi. Həmişə, məsələn, imkan daxilində nə lazımdır, almışıq, gətirmişıq, soyucu, zəhər şey var. Amma evdə görsən, uşaq nəsə istəyir, qalırsan xəcalətli. Axı, mən rəssamam, mən quldur döyürəm, oğru döyürəm, gedim nəsə eləyəm, hansı ki, elə şeylərim daxil yoxdur. Əli, biraz da söyləyəm. Sizi birinci zəvədə görürəm, mən burada işləyəndə görmüşəm.